يقول الله عز وجل: يا ابن آدم لا تخافن من ذي سلطان ما دام سلطاني باقيا. Əssəlamu aleykum və rəhmətullah. Qardaşlar arasında yayılan bu video haqqında qısa xatırlatma etmək istəyirəm. Bu videonu yaymaq olmaz. Səbəbləri də açıqlayacağım. Birincisi odur ki, burada qeyd edilən qüdsi hadis deyilən həmən bu rəvayət, bu yalandır. Səhih deyil. Allah və Rəsulu adından uydurulmuş bir yalandır. Bu bir. Ona görə də bu videonu yaymaq olmaz. İkincisi, orada danışan Misirli Muhammed Əş-Şəravidi Əşari əqidəsində olub, artıq vəfat edib. Ona görə onun da danışıqlarını, sözlərini yaymaq olmaz. Üçüncüsü isə videoda olan arxa fondakı musiqidir. Hansı ki, onu da dəvət məqsədi ilə və s. bu cür videoları qoyub yaymaq olmaz. Hər bir halda bu videonu yaymağı durdurmaq üçün, bundan çəkinmək üçün bunun səhih olmadığı, Allah və Rəsulunun adından uydurma olması bizə kifayət etməlidir. Bu Allahdan diləyirəm ki, bizlərə işləyib faydalanlardan etsin. Assalamu aleykum və rahmatullahi və barakatuhu.